Milletin derdini bilen lazımdı. Bilen. Baş nazir ağzını arif der 10 milyar da oraya bırakmışıq, 5 milyar bura bırak. Para bırakırsan, neye göre bırakmışsan? Cəmaatın vəziyyəti pisdir. Ona göre cemaat bundan bir kilo alabilmiyor. Keçer bundan özür dilerim. Bir ilə səbə araşdırırlar, cemaatın güç çatmıyor. Pensiyanın normalını vermiyor. 200 maaş pensiya verir, ondan ne alabilir? Bir tane dermanın kurudur. Ama öyle de dolanırım da neyse. Zevkçilidir, çok zevkçilidir. Cemaat yok. Alırlar bir kilo əvəzine alır yarım kilo. Yani fark var. Bu virusa karşı, yani cemaatın işsizliğine karşı bir balıca zevkçilik. Fark var, çoxdur. Özdeki bizlik diyor. Yani xaladelik yerler, şirketler damdır. Şirketler kaldırır. Büyün alsan 10 qəpiyə, səhər gelsen 35 qəpiyə. Adında koyarlar ki, nasıl yedir? Alıcı yoktu demek olur. Alıcı kudreti yok. Zamanın imkanı yoktu, pul yoktu, bahçılıktı. Yani ayda bir defen zamanın perisi olamaz zamanı yalı pazara. Girirler pazara, deyirler necədir? Eladır, gözəldir. Ve kıymetler o kəlləsine kalkıp. Bunu baş nazir görmür. Millete bir tane söz de demediler ki, pazar vaxtı, bu saçan bayramdır. Bayram əhli nətər olmalıdır. Her şey kəllə çarxa çıxır. Kimdir bunu kıymetler kaldıran? Ha? Kıymetler ucuzdur. Keçen yıl bakan indi ucuzdur. Keçen yıl bakan. Keçen yıl bu 4 maat idi, indi 1 maat 50 qeyd. Başta eyni şeydi. İndi əvvəl metro olan zaman qabağında her yerde satırdılar. İndi satmıyorlar da marketlerde, bir de bazarda. Bazarda seçim çok diye cemaat gelirdi. Azdan çok. Kıymetler farkı derdi. Çünkü keçen yılından bir ilkinde bir kıymet farkı var. Alıcı kuvvəsi də çox-çox sayıb aşağıdır. Qiymətlər də ki, bazar qiymətinin həddən artıq aşağı qiymətlərdən, yaşlı qiymətlərdən. Cəmaat da gəlir, alır, arasını eləyən yox. Əvvəlki illərlə müqayisədə çox var meyvələr. Ondan əlavə də indi almadı bizim özümüzün istehsalı. Özümüzün Azərbaycanda hər cür alma bitir, boz, fındıq. Ancaq ümumi maaşla müqayisədə və necə bayramdır, çox bağdır, həddən artıq bağdır. Ən ucuz fındıq, ən ucuz qoz 12-13 və bundan yuxarı 20 manata qədər. Həddən artıq bağdır. Ötən ilə nisbətən bu il qiymətlərdə dəhşət artım var. Qaldırırlar da, nəzarət yox, cəmaatın vəziyyəti nəzərə alan yox, işsizlik, işləmirəm, 8 aydırdır. Gəl bayram çəşi axtardım. Çətindir, yoxdur. İki deyən toyuq almışam, bir de ot quruları. Dəmri biçmir, başqa ilə iş olmuyor.